Qərb bölgəsinə 8 ayda bir dəfə yağıntı düşmədi. Belə olan halda quraqlıq kənd təsərrüfatına mənfi təsir göstərir. Kənd Təsərrüfat Nazirliyinin yerli şöbəsinin sektor müdiri Barat Vəliyev uzun müddətdir yağıntının olmamasının bu il əkinçiliyə mənfi təsir göstərəcəyini deyir. Artıq 3-cü ildir ki, iqlim mövsümünə uyğun olmadığından bağlarda ağaclar quruyur. Bu cür hava şəraitində ziyan vericilər sürətlə artır. Ağac qabıqları arasında öz sürfələrini tökən həşəratlar bütün bağ meyvələrinə ziyan vurur. Bundan başqa üzüm bağını sökərək yerinə yonca əkən fermer quraqlıq səbəbindən məhsulu batırdığını deyir. Mütəxəssis bildirir ki, quraq ərazilərdə olan ağaclar zəiflədiyindən şaxtaya tab gətirə bilmir. Bu da ağaclara təsirsiz ötüşmür. İstənilən halda məhsul qıtlığının qaçılmaz olduğunu deyən fermer, əsas məqsədinin ağacların qurumasının qarşısını almaq olduğunu bildirib. Fermerlər son illər yağıntının olmaması səbəbindən su dəryacalarında suyun azaldığını deyirlər. Bu da dolayısıyla məhsuldarlığı aşağı salır. Qazaxda bu il 12 min hektar dənli bitki əkilib, onun 7 mini taxılın payına düşür. Suvarılan taxıl sahəsinin 30%-nin suvarılmasına baxmayaraq, yağıntının olmaması bitkilərdə inkişafı ləngidir. Mütəxəssis bildirir ki, meyvəcilikdə ağacların tez oyanmaması üçün suvarma üsulu tətbiq edilir. Bu da olmadıqda ağacların suya davamlılığı qismən artırmaq üçün agrotexniki qulluğa indidən başlamaq lazımdır. Qeyd edək ki, 3 ildir qərb bölgəsində bir dəfə də olsun qar yağmayıb. Bu da əhalinin suvarma suyuna olan tələbatını ödəyən anbarların boş qalma xəbərini verir. Nəmlik yoxdur. Qar hansı yağış yağsaydı, demək inkişaf vegetasiyası daha yaxşı olardı. Bəli. Nəyə bilməsində karlıq möhkəm ağaçdır. Yox, karlıq yoxdur. Nardır bunlar. Suyuğa çox baba vaxtından əvvəl şif isti keçdiyinə görə qarşıdan soyuq hava gələrsə də, deməli, bu, bunlara ziyan eləyəcək. Bunlar götürülməlidir. Tamamilə götürülməlidir. Bax. Bunu götürdük. Sonra, bax, buradan inkişafı, ara məsafələri qısa olur. Əgər uzun olsa, effekt vermir. Bu da ara məsafəsi uzundur, bax, buradan kəsirəm. Bu da əlavədir, bax, bunu buradan götürürəm, dərdim. Qazax Dövlət Aqrar İnkişaf Mərkəzi Bitkiçilik Sektorunun müdiri Barat Vəliyev. Çaylarda suyun qurması səbəbindən dəryacılarda da su tamamilə azalmışdır. Buna görə də suvarma işləri çətinləşmişdir. Bu cümlədən rayonumuzda 6 min hektar suvarılan taxıl sahəsi var. Bundan cəmi 1700 hektar taxıl sahəsini suvarmışıq. Ona görə ki, dəryacılarda su tamamilə qurumuşdur. Mənim adım familiyam İsmailov İsmail Söhrəboğlu. İstər taxıl olsun, istəyir kənd təsərrüfatında nə olur olsun. İnsan su ilə qidalanan kimi, bitki də su ilə qidalanan kimi. Sadəcə olaraq bu da ki, bu dəqiqə su qıtlığıdır, çox dəhşətdir. Məsələn, adi deyə bilərəm ki, ot çalımında. Əhali 2 dənə, 4 dənə ot çalımı. Məsələn, 3 dəfə dəqiq çalırlar. 4-cüdə heyvanı gətirib otarmalıdır. Bizdə elə deyil. 2 dəfə çalırsan, ondan sonra qutardıq.